Almaniyalı bestseller yazıçısı Wolf Dornun Azərbaycan da kitab təqdimatı baş tutub. Kulisas xəbər verir ki, Libraf kitab mağazaları şəbəkəsi və Tiaspress nəşriyyatının təşkilatçılığı ilə keçirilən imza günü və yeni tərcümə olunmuş 21 kölgə yoldaş kitabının təqdimatı bu gün və sabah davam edəcək. Qeyd edək ki, ilk imza günü bu gün saat 14.00-dan axşam saatlarına kimi Librafın Park Akademiyə filialında, ikinci imza günü isə sabah saat 14.00-dan axşam saatlarına kimi Gənclik Mall filialında baş tutacaq. Günündə iştirak sərbəstdir və heç bir qeydiyyat tələb olunmur. Müəllifin kitablarını Librav kitab mağazalarından əldə edə və ya onlayn sifariş verə bilərsiniz.